fasiləsi. İndi Siyavuş qardaşımız Seymur Rafalic oldu, Rafal. Getdi. Sən buradasan, Rafal dəvəzmiz dəvəz. Hə. Şahin Ruslan. Salam edəcəm, Şahin. İnşallah bu günlərdən hər bir atara qismət olsun. Buna bilindirəm. Kim buna verir? Sağ salamak geçsin, qayıtsın, torunu edə, burada qoyun. Sağ ol. Çox sağ ol qardaş, xoş gəlmişsiniz. Thank you.
maç etsin Yasin. Kimden kalsın? Aylar öttü, il dolandı. Aylar ötürü il dolanır, geden gedir, kalan değil. Pervaz edir deli könlüm, pervaz edir deli könlüm sevdasından falan değil. Bir belayam göğde başım, çok kadimdir benim yaşım. Alovlansa birce taşım, milyon ile sönen değil. Azerbaycan benim elim, Azerbaycan benim dilim. Doğransam da dilim dilim.
Özgə dinə çönən deyil, özgə dilə dönən deyil. Həm arazam, həm də kürəm. Həm arazam, həm də kürəm. Axıb Xəzərə tökülmək. Dilim ölsə, mən də ölməm. Mənim dilim ölən deyil. Mənim dilim ölən deyil. Bugünkü məclisimizdə bugünkü məclisimizdə qardaşımızın dostları iştirak edirlər. Fərruğun dostları iştirak edirlər bugünkü məclisimizdə. Briş, Aris, Zamir, Rizvan, Elman, Elşər, Hümbət qardaşımız, buyurun qardaş. Gəlin öz dostumuza ürək sözlərinizi deyin. Ona da yaxşı yol deyin ki, gəlsin yaxşı qulluq eləsin, sizin üzümüzü ağ eləsin. Извиняюсь, что на русском, по-азербайджански не понимаю, по-армянски вы не поймете. Знаете, пару слов хотел сказать. Пусть кто-то подумает, что еще мало, кто-то не понимает или все тому подобное. Но что бы там ни происходило вдали от нас, нужно всегда помнить одно. Мы живем на чужой земле, в чужой стране. И как нигде, но здесь нам делить вообще нечего. Пусть там себе политики, что хотят, то делят. Нас это никаким образом не должно касаться. Я когда с подругой познакомился, мне познакомил еще один очень близкий друг. И я своим армянам, русским, азербайджанцам, кто рядом со мной не был. Я говорю, вот с этого пацана хотя бы одна волосинка неровно ляжет на землю, порву любого. И когда я с подругой познакомился, в какой-то степени понял смысл истинной дружбы. И вот сколько бы мы с ним за одним столом не сидели, я постоянно, ему нравится мой тост, который я еще в свое время от своего деда слышал. Под древний-древний наш кавказский тост. Говорит, как-то давным-давно баран лез в горы. Лезет ненасытно, лезет, хочет достичь вершины. Видит баран и орел. Думаю, дай-ка я его зацеплю, потащу наверх, птенцов накормлю, да и пару недель нужно будет летать отдохнуть. Цепляет баран и начинает вместе с ним лететь наверх, гнездышку. Чуть-чуть остается, буквально пару метров, чтобы долететь до гнездышка. Баран и орел вместе падают вниз. Мораль всей басни такова, чтобы бараны никогда не летали, а такие орлы, как Фарух, никогда не падали. За тебя, брат. Thank you.
Daşqın çox dəhşətlər görübdür gözüm.
qanlı döyüşlərə şahitsən özün. Əlindən düşməsin qələmin sözü, bu dünya bizi də öldürəcəkdir. Hörmətli qonaqlar, bugünkü məclisimizdə Ərşəvin qardaşımız iştirak edir, Hacı Azər iştirak edir, Maqa, Razi, Fəxri, Azər, Rais iştirak edirlər. Buyursunlar. Sən bura çağırmışsın ki, kim təbrik elədi, öhbər lazım. Gün olun olsun ki, o qanunun böyüləsi, qanunmuşdur ki, qanunmuşdur ki, qanunmuşdur ki, qanunmuşdur ki, qanunmuşdur ki, qanunmuşdur ki, birincisi, şükür Allah'a ki, belə böyük uşaq. İkincisi də ki, yenə də şükür Allah'a ki, belə bir məclisi insan qonaqları. Hamısında nədir lazımdır, dəvət edirsən. Üçüncüsü də ki, saxsanları qardaş. Geçsin, sorbasın, içəsin, rədsin. Gələn kimdə, yenə də belə bir məclis, bir də böyük qoyun. Şahın gene de işler.